Əlbəttə, 19 oktyabr mitinginə hazırlıq necə gedir? Sizcə bu mitingə razılıq veriləcəkmi? Razılıq verilməsə, Milli Şuranın şəhərin mərkəzində razılaşdırılmamış miting qərarı ola bilərmi? Yeri gəlmişkən tamaşaçılarımıza da istəyirəm müraciət eləyim. Nə müraciət eləyim? Tamaşaçılarımız da şərh bölümünə bu suala cavablarını yazsınlar. Dəyərli izləyicilər, siz necə hesab edirsiniz? Miting istənilən halda keçirilməlidirmi? Yəni, razılaşdırılmamış miting qərarı olsa, siz şəxsən həmin mitingdə iştirak edəcəksinizmi? Siz bu suala cavab verin. Yəqin ki, Əli bəy də ona ünvanladığım suala cavab verəcək. Buyurun, Əli bəy. Çox sağ olun, Qənimət bəy. 19 oktyabr mitinginə hazırlıq yaxşı gedir. Əlbəttə, həm Xalq Cəbhəsinin 1000-dən artıq ilk özəl təşkilatı, 70-dən artıq rayon təşkilatları bu prosesin içindədir. Milli Şura rəhbərliyi sosial şəbəkələr üzərindən çox böyük təbliğat kampaniyası aparırlar və təkcə Milli Şura və Xalq Cəbhəsi fəalları yox, cəmiyyətin içindən çox böyük bir kampaniya var bu mitinglərlə bağlı. O cümlədən, bax, bu YouTube kanallarında, bax, bu saat bizi izləyən insanların, mən də baxıram, deməli, adamların reaksiyalarına, onlar miting tələb edirlər. Elə bugün məsələn, elə artıq bizə 8000 nəfərin canlı baxmağı da təsadüf deyil. Ümid edirəm ki, o daha da artacaq və daha da artmalıdır. Əgər biz ciddi dəyişim istəyiriksə, gerçəkdən də Azərbaycan xalqı ciddi, köklü dəyişikliklərə hazırdırsa, biz ən azı heç olmasa hər axşam bir neçə saatimizi bu internet televiziyaların arxasında ölkənin taleyinə nigaran olduğumuzu ifadə eləməliyik. Fikirlərimizi həm fikirlərimizlə bölüşməliyik, həmin o bütün gün ərzində bizimlə narazılığını ifadə edən insanlara deməliyik ki, qardaşım, bacım, heç olmasa gəl bir saatini, iki saatini otur bu canlı yayımları izlə, onları paylaş, oradan eşitdiklərini millətə çatdır, öz-özünə bu ölkə dəyişməyəcək, onu biz dəyişməliyik, kollektiv səylərimizlə dəyişməlidir. Və bu mənada çox ciddi hazırlıqlar gedir və 8 oktyabrda göstərdi ki, mitingə razılıq verilmə birinci ehtimalı böyükdür, əvvəllər bu ehtimal çox yüksək deyildi, amma biraz əvvəl mən dedim, əgər 8 oktyabrda bu Bakı meriyasının qarşısında razılaşdırılaraq olubsa, niyə görə Bakının Ağlabatan bir meydanında, niyə görə Ağlabatan bir meydan deyirəm? Biz üç yer müraciət eləmişik, əzizən vətənlər. 28 may metrosunun çıxışında Cabbarlı heykəlinin ətrafındakı meydanı müraciət eləmişik. Tofiq Bəhramov adına stadionun qarşısındakı meydanı. Nərmanov parkının qarşısındakı meydanı müraciət eləmişik. Biz bu yerləri daha uğurlu sayırıq. Amma hökumət desə ki, oranı yox. Məsələn, Əziz Bəyov keçmiş dairəsindəki yeri sizə təklif eləmək istəyirik. Məsələn deyirəm mən. Biz müzakirə edə bilərik və razılaşa bilərik. Bunu açıq ifadə edirəm ki, başqa şəhərin içində olan kompromislərə də gedə bilərik. Ucqarlardan söhbət getmir. Onun mənası yoxdur. Bizə Röşbatana bənzər ünvanlar göstərməli deyirlər. Biz onunla razılaşmayacaq. Amma biz Ağlabatan kompromislərə hazırıq. Bunu eləsələr, o zaman mən inanıram ki, biz 19 yanvardan daha böyük bir mitingi təşkil edə biləcəyik. Birlikdə artıq mitinglərin təşkili siyasi partiyaların, siyasi birlik olaraq Milli Şuranın da artıq tam üzərində deyil. Bu ümumxalq işi olur. Mitinglərdə ümumxalq, baxın, bəli, öndə olan bizik, məsuliyyəti daşıyan bizik, əsas təşkilatçılığı eləyən bizik, amma bu proses artıq ümumxalq mahiyyəti daşıyır. Bütün o şüarları dəstəkləyən insanların hamısı bu prosesdə təşkilatçı kimi çıxış edir. Və biz birlikdə, mən əminəm ki, çox yaxşı miting eləyə bilərik və eləyəcəyik. Hə, birdən razılıq olmasa, əzizən vətənlər, bax, biz bu günlərdə sizinlə açıq danışıram, o sualın cavabını axtarırıq. Xalq cəhvəsinin strukturlarında və Milli Şura Koordinasiya Mərkəzində çox ciddi müzakirələr gedir. Demək olar ki, hər gün. Bizim daha 4 və ya 5 gün vaxtımız var son qərarı verməkdən ötürü. Mən sizə açıq deyirəm ki, bu günə olan ovqat ondan ibarətdir ki, şəxsən mənim özümün ovqatım ondan ibarətdir ki, biz bu mitingləri artıq eləməliyik. Konstitusiyaya istinad eləyərək, biz konstitusiyanı pozmuruq. Konstitusiyanı pozan bu hökumətdir. Konstitusiyanın 49-cu maddəsi bizə deyirmi ki, hakimiyyətə əvvəlcədən xəbərdar etməklə özünün müəyyənləşdirdiyin yerdə sərbəst toplaşa bilərsən, başqaları ilə birlikdə. Bu hüququ bizə verirmi? Verir. Azərbaycanın üzərinə götürdüyü beynəlxalq öhdəliklər bu hüququ bizə verirmi? Verir.
hansısa Bakı şəhər icra hakimiyyətinin bir şöbə müdürü özünü konstitusiyanın fövqünə qaldırıbsan, biz millətcə o konstitusiya istinad eləyib həmin o şöbə müdürünün təlimatını konstitusiyadan kənar olduğuna görə kənara qoya bilərik. Ona görə də hesab edirəm ki, artıq biz yetərincə səbr eləmişik. 19 yanvar, bu da 19 oktyabr yeri gəlmişkən düz deməli 9 aylıq bir müddət başa çatır. 9 ay başa çatır, 9 ayda 7 dəfə müraciət olunub, beynəlxalq təşkilatlar vasitəsilə çoxsaylı təzyiqlər olunub Azərbaycan hakimiyyətinə, Azərbaycan xalqı tərəfindən elə axırıncı dəfə 8 oktyabrda minlərlə insan sərbəst toplaşma azadlığını tələb edib, əgər bütün bunların hamısı təsirsiz qalırsa, bizim tam hüququmuzdur ki, artıq birbaşa konstitusiya istinad edib 19 oktyabrda meydanlarda olaq. Siz nə deyirsiniz, əziz həmvətənlər? Qənimət bəy, sağ olsun, burada sualı qoyub sizin qarşınızda. Sizdən də bu soruşulur. Və burada xahiş edirəm ki, o sosial şəbəkədə olmaq, sizin üzünüzün görünməməsi, sizin məsuliyyətdən azad eləmir. Həmimi şəkildə fikirlərinizi yazın. Ora yazan adamlar üzərinə öhdəlik götürmüş olsun. Onlar mənəvi öhdəlik götürmüş olurlar. Çünki biz sizə güməni eləyərək, sizə güvənərək belə bir ağır məsuliyyətli qərarı vermiş olacaq açıqın. Çünki bu prosesdə həddindən artıq önəmli olan xalqın mövqeyidir. Və mən sizə açıq ifadə edirəm. Xalqımızın mövqeyinin bir mənalı olması, bizə dəstəyin böyük olması bu qərarın müsbət olmasına gətirib çıxardacaq. Bizim qərarımız müsbət yalnız bilirsiniz hansı halda olmaya bilər, mitinglə bağlı. Biz yetərincə dəstək xalqımızdan hiss eləməsək. Biz hiss eləsək ki, biz yenidən partiya fəallarının ümidində qala bilərik meydanda. Biz hiss eləsək ki, bir çox insanlar sosial şəbəkələrdə biz də sizinliyi irəli gedin, gələcəyik, sizi tək qoymayacaq deyirlər, amma əməldə bizlə olmayacaqlar, o bizi qismən ruhdan sala bilər ki, deməli biz hələ o vəziyyətə gəlib çatmamışıq. Uzun müddətli baxımdan yox. Burada söhbət zamandan gedir. Açıq danışam sizinlə. Zaman o zamandır. Azərbaycan xalqı doğrudan mı artıq yeni bir hərəkət başlatmaq istəyir? Azərbaycan xalqı doğrudan mı əvvəlcə sərbəst toplaşma azadlığını təmin etmək üçün, ondan sonra da Qarabağ üçün, seçki üçün, azad seçki üçün, uşaq pulu üçün, sosial tibbi sığorta üçün, məhbusların azad olunması üçün fədakarlığa hazırdır? Biz hamılıqla nə qədərik bu fədakarlığa hazır olan insanlar? Çoxuq mu biz? Biz doğrudan mı xalqın aparıcı hissəsiyik mi biz? Bəs biz bunu ifadə edə bilsək, hökumət də bunu görəcək, biz də görəcəyik. Ona görə də əziz vətənlər, hamınıza vurğulayıram bunu. Hər fürsətdə, qalan bu 4-5 günün ərzində, ola bilsin ki, mən hər gün canlı yayımlarda olmayacağım. Bu gün hələ ki, nə qədər biz buradayıq? Bu gün. Ondan sonraki vaxtlarda da. Hər gün burada öz dəstəyinizi ifadə edin, varsa bu dəstək. Yoxdursa da biz işimizi bilək. Azərbaycan xalqının ciddi dəstəyi varsa, yoxdursa işimizi bilək nə demək? Yəni, əlimizi yanımıza salıb oturub deməyəcəyik bizə nə? Yox. O zaman deməli deyəcək ki, hələ də yetişdirə bilməmiş o situasiyanı gedək daha çox işləyək. Əgər yetərincə dəstəyi hiss eləməsək, gələcəyimiz qənaət bu olacaq ki, hələ də yaxşı işləyə bilməmişik, hələ də 10 minləri, 100 minləri inandıra bilməmişik. Hələ də yalnız bir neçə min fəal var ortalıqda, hə, o halda deməli gəlinəcək qənaət nə olacaq? Daha çox gedib işləmək lazımdır. Deməli, hələ də on minlərlə insan həyatını dəyişmək istəmir. İstəmirsinizsə bu qənaətə gələk, daha fəal olun, mövqeyinizi bildirin, çağırışlara gəlin və nəhayət hamımız bizi insanları kölə eləyənlər içindəki qorxusu, o qorxuya qalib gəlməkdən keçir qələbə. Hər kəs bunu bilməlidir. Biz 8 oktyabrda minlərlə insanın artıq içindəki məğlubiyyətdə qorxuya qalib gəldiyini gördük. Amma lazımdır ki, 10 minlərlə azərbaycanlı boğsun içindəki qorxunu. Qalib gəlsin birinci özünə, özünün qorxusuna qalib gəlsin. Gözünün qabağına gətirsin ki, mən hansısa qurbanları verəcəm, mən hansısa fədakarlıqları eləyəcəm və çıxacam meydana bunu eləyəcəm. Buna biz hazırıq mı? Gəlin hazır olalım. 4-5 gündə Milli Şuranın son qərarının verilməsinə qədər vaxtımız var. Açıq ifadə edirəm ki, biz o qərarın miting istənilən halda keçirilməsindən yanayıq. Bu məsələdə bizim siz tərəfinizdən əminliyimiz olsa, bu günlərdə biz əmin olsaq ki, bu proses davamlı bir proses olacaq, həqiqətən xalqımız tərəfindən bu qərar ciddi dəstəklənəcək, o qərar veriləcək. Əli bəy, razılaşdırılmamış aksiyalara, aksiyaya konkret ayın 19-undakını nəzərdə tuturam şəxsən,
özünüz də qərarlı kimi görünürsünüz. Mən də xatırlayıram ki, əvvəllər belə cəhdlər çox da uğurlu olmayıb deyəsən. Məsələn, 2003-2005-ci illərdə seçkilərdən sonra keçirilmiş, razılaşdırılmamış aksiyalar sonradan uzun müddətli bir durğunluqla nəticələndi. 2011-ci ildə, onu da xatırlayıram, 2 aprel mitingi də şəhərin mərkəzində ciddi dirəniş idi, amma kütləvi həbslərdən sonra yenə də miting ovqatı öldü, səngidi, öləcidi hər halda demək olar. Eləcə də 2013-cü ildə əskər ölümlərinə son aksiyasını xatırlayıram ki, o da həbslərlə yatırıldı və bir neçə illik sükut yaşandı. Şübhəsiz siz bütün bunları bilirsiniz və hətta razılaşdırılmamış aksiyalara belə hazırlıq nümayiş etdirərkən bütün bunları yəqin ki, analiz etmişsiniz. Nəyə görə hesab edirsiniz ki, bu dəfə xalqı hansısa müddətə susturmaq mümkün olmayacaq və yaxud çox çətin olacaq? Çox sağ olun, Qəlimət bəy. Bu demək olar ki, bir çox insanların ağlında dolaşan sualdır. Bizim öz içimizdə də çox ciddi müzakirə olunur. Bəli, sizin dediyiniz kimi biz dəfələrlə razılaşdırılmamış aksiya qərarları vermişik və onlar uğurla nəticələnməyəndə və yeri gəlmişkən hər dəfə belə aksiyalar elə uğur gətirmir. Yəni, bu təqribən futbol oyununda qapıya zərbə endirmək kimi bir şeydir, onun hamısı qol olunur. Demək, belə cəhdlər olub əvvəllər və sizin də xatırlatdığınız kimi bəzən onun nəticələri xeyli müddət üçün fəsadlı olur. Mən izah edeyim sizə və bizim tamaşaçılarımıza ki, niyə görə indi situasiya fərqlidir. Birincisi, 2003 və 2005-ci illərdəki etiraz aksiyaları həm 15-16 oktyabr 2003-cü ildəki, həm 26 noyabr 2005-cidəki bu seçkinin, bir seçki prosesinin son akordları. O zaman proses seçkiyə yönəlmişdi, seçki olub qutarmışdı, saxtalaşdırılmışdı. Bir cəhd oldu ki, o vəziyyəti dəyişməyə, cəhd alınmayandan sonra adamlar ruhdan düşdülər və proses yarımçıq qaldı. Burada isə bu bir konkret olaraq bir günlə, bir aksiya ilə bağlı bir proses deyil. Biz hələ seçkiyə heç başlamamışıq və yeri gəlmişkən bizim biraz tələsməyimizin səbəbi odur ki, biz fakt qarşısında qalmayaq. Bir ildən sonra parlament seçkiləri gəlir. Hələ istənilən vaxt ümumiyyətlə biz növbədən kənar seçkilərlə qarşılaşa bilərik. Və indiki şərait qalsa, bu millətin hətta sərbəst miting eləmək imkanı da yoxdursa, heç bir seçki islahatı da yoxdursa, biz necə o seçki saxtakarlığının qabağını ala bilərik? Ona görə də biz bu prosesin hələ başlanğıcındayıq. Ona görə bu seçkidən sonraki mitinglərlə müqayisə oluna bilməz. Amma ən böyük fərq bu deyil. Ən böyük fərq informasiya işinin təşkilində və indi internet televiziyaları fenomeninin əvvəllər heç zaman olmayan qədər güclü olmağındadır. Bunu açıq ifadə eləmək istəyirəm. Əziz həmvətənlər, sonuncu dəfə bizim iştirakçısı olduğumuz, yəni bu müxalifət düşərgəsini gənclərin daha çox təşkilatçılığı ilə əskər ölümlərinə son aksiyası 2013-cü ildə olub. 2013-cü ildə. Deməli, 6 il keçib həmin aksiyanın vaxtından. O vaxtı həmin aksiyanın əsası olmuş hadisə əskər Ceyhun Qubadovun işgəncə ilə öldürülməsi haqqında məlumata Azadlıq qəzetinin saytında 200 min nəfərə qədər adam baxmışdı, tanış olmuşdu bu materialla. Bu çox fenomenal bir rəqəm idi və o 200 min insanın xəbərdar olmağı minlərlə insanın iştirakı ilə belə bir aksiyaya təkan verdi. O zaman sosial şəbəkələr indiki qədər kütləvi və güclü deyildi. Ümumiyyətlə, bu YouTube telekanalları fenomeni heç yox idi, başlamamışdı, hələ belə effektiv deyildi. Facebookun imkanları da bu qədər geniş deyildi, indi təzə çıxmış digər sosial şəbəkələr də o qədər populyar deyildi. Yəni, biz maksimum həmin o 200 min nəfərlik bir çevrənin içində bu məlumatları yayırdıq və ona görə də müəyyən bir represiyalardan sonra əlavə nəfəs olmadı bu prosesi davam elətdirməyə. Daha əvvəlki zamanlarda isə ümumiyyətlə bütün ümid iki müxalifət qəzetinin, əvvəllər iki idi, sonradan onun biri sıradan çıxdı, qaldı bir azadlıq qəzetinin ümidinə. Və ona görə də bir var ki, bütün informasiya resursu bir qəzet və onun saytından ibarət olsun, laf olsun hansısa məqamlarda iki qəzeti. Bir də var ki, indi artıq bu internet televiziyaları vasitəsilə, Instagram, Facebook, Twitter, başqa sosial şəbəkələr vasitəsilə milyonlarla insan hər şeydən xəbər tutur. Baxın,
bizim elə 8 oktyabr tədbiri ilə bağlı milyonlar xəbərdardır. Hətta həmin o haqqında bu gün danışdığımız o Pərvanə xanımın o xırda replikası artıq milyonlarla insana çatıb. Yəni belə bir fenomen var ortalıqda. Bu iki, üç, dünya dəyişib. Dünya əvvəlki dünya deyil. Artıq Azərbaycan kimi rejimlər barmaqla sayılır. Biz bundan əvvəlki proqramda danışmışıq. Azərbaycanın rəhbərini indidən İlham Əliyevi artıq Amerika muzeyində ona cuşə ayırıblar, canlı diktator deyərək tanıtdırırlar insanlara, muzeyə gələnlərə. Və onların sayı 5-dir. Onların sayı ildən ilə azalacaq. O siyahıda ki, bu saat Azərbaycan var, o siyahıda olanların sayı daha artmayacaq. Azalacaq o siyahıda olanların sayı. Bu mənada da hesab edirəm ki, dünyanın dəyişməsi Azərbaycan hakimiyyətində başa salacaq. Çarə yoxdur. Heç kim xalqına qalib gələ bilmir. Hər cür təxribat bumerang kimi həmin o hökmdarların, həmin o avtoritar rejimlərin, tiranların özünə dəyir. Kim daha çox xalqına zülm edirsə, daha acı aqibəti yaşayır. Kim üzü sulu getməyə hazır olursa, o şanslı olur. O nisbətən daha asan qurtarır. Ona görə də hesab edirəm ki, bütün dünyada gedən qlobal proses, demokratikləşmə prosesinin bütün dünyada böyük vüsət almağı, Azərbaycan kimi rejimlərin hətta MDB məkanında da təklənməyi. Artıq baxın, görün, hansı vəziyyət yaranıb. Bugün baxıram, sosial şəbəkələr yazır ki, Özbəkistan gələn ildən məmurlar əmlak deklarasiyası təqdim edəcək artıq. Azərbaycanda 2005-ci ildən bu qanun var, amma işləmir. Deməli, Azərbaycanda məmurların əmlak deklarasiyası olmayacaq, amma Özbəkistanda olacaq. Azərbaycanda 119 nəfər siyasi məhbus var, Özbəkistanda yoxdur. Belarus siyasi məhbuslarını həll eləyib, Azərbaycan həll eləməyib. Moskvada, şəhərin mərkəzində, Saxarov prospektində razılaşdırılmış 10 minlərin aksiyası keçirilir, Bakıda buna imkan verilmir. Ermənistan və Gürcüstan haqqında heç danışmıram mən. Qazaxıstanın Azərbaycana nəzərə nə qədər qabağa getdiyini heç ifadə eləmirəm mən. Azərbaycan bu mənada təklənib. Azərbaycan hakimiyyəti bunu anlamalıdır. Məncə bəziləri anlayır artıq, belə davam etməyəcəyini anlayırlar. Ona görə də indi o sərt represiyalarına cüya uzun müddətə davam gətirmək olar, o da mümkün deyil. Və nəhayət, dünyanın dəyişməsi özünü həm də onda göstərir ki, bilirsiniz, həmin o sizin xatırladığınız, bizim o əvvəlki cəhdlərimiz olan zaman Azərbaycan hakimiyyəti Avropalı siyasətçiləri satın almışdı. İlham Əliyev arxayın otururdu Avropa Şurasının tribunasından, onların üzərinə qışqırırdı, çünki küri diplomatiyası ilə xeylisinə Azərbaycan hökuməti pul ötürmüşdü. 50 milyon avro onlarla parlamentari satın alınmışdı. Amma onun hamısı ifşə olunur. İndi Azərbaycan hakimiyyətinin nümayəndələri ilə kulvarlarda kofe içmək belə kompromat sayılır. Adamlar öz reputasiyasından qorxan adamlar çalışırlar ki, Azərbaycan rəsmiləri ilə hansısa kulvar söhbətlərində də mətbuata yaxalanmasınlar. Onların haqqında söhbət getməsin ki, Azərbaycan hakimiyyətinin, rejimin, korrupsioner rejimin təmsilçiləri ilə hansısa küncdə bucaqda danışıq aparırlar. Artıq bu bəri başdan həmin şəxslərin üzərinə korrupsionerlik iddiası qoyur. Ona görə də dünyadan təklənib rejim, xalqın içində bütün ümidlər hökumətdən bitib, həmin sizin xatırladığınız 2003-2005-ci il, ondan sonraki illərdə, 2011 olsun, 2013 olsun, neftin qiyməti yüksək, böyük gözləntilər, bilirsiniz ən böyük fərq nədədir o zamanlarla indinin arasında? Bütün yalanlar deyilik, bütün vədlər, bütün deməli stereotiplər, bütün illüziyalar, hamısı dağılıb artıq. Əvvəl gələndə neftlə aldatdılar milləti. Neftin pulları gələcək, Qarabağda həll eləyəcəyik, hamıya pul çatacaq, neft fondundan onu eləyəcəyik, bunu eləyəcəyik, biraz səbirli olun, neftin də qiyməti yuxarıda, yüngülbari bir adamlara da nəsə düşürdü və insanlarda ümid var idi. Həmin o dediyiniz illərdə Qənimət bəy, bəlkə də xüsusən 2003-2005-ci illərdə həmin o prosesin iştirakçıları var yəqin ki bizim tamaşaçıların arasında. Həmin zamanlarda müxalifət partiyaları güclü idi bəlkə də indikindən. Amma xalq o zaman belə həmrəy deyildi bizimlə. Biz həmin o 2005-ci ilin 26 noyabr, ondan əvvəlki mitinglərini də, elə Müsavat Partiyası da 2003-cü ilin aksiyalarını əsasən öz gücü ilə eləyirdi. 2011-ci ilin 2 aprel mitingini də o zamanki İctimai Palata, Xalq Cəbhəsi, Müsavat Partiyası öz gücümüzlə eləmişdik. Orada çox az sayda xalqın nümayəndələri prosesə qatılmışdı. Amma indi artıq
Xalqdır müxalifət. Bax, ən böyük fərq budur. Qənimət bəy və hörmətli tamaşaçılar. Xalq əgər qərarlı olsa, o zaman bu prosesi durdurmaq mümkün olmayacaq. Ona görə də mən xalqımıza səslənirəm və onların mövqeyini bilmək istəyirəm. Bəlkə hesab edirlər hələ tezdir, hələ hazır deyirlər, hələ səbirləri var gözləməyə. Onu da bizə açıq yazsınlar. Yox, əgər xalq hesab edirsə ki, yox, siz bu prosesi başladın, biz sizin arxanızda duracağıq, biz bu prosesin sönməsinə imkan verməyəcəyik, siz gedəcəksiniz qabağa, həbs olunacaqsınız, sizin ətrafınız, Xalq Cəbhəsinin, Milli Şuranın funksionerləri həbs olunacaq. Ancaq biz o mübarizə bayrağını enməyə qoymayacağıq. Sizin biriniz həbs olunanda bizim beşimiz millətdən qoşulacaq o yola. Siz bu ovqatda varsınızsa, deməli bu işi məğlub eləmək olmaz. Böyük bir sükunət, durğunluq yaratmaq olmaz. Ona görə də bütün məsələlərdə həll edici xalqımızın mövqeyidir. Bizim bugünkü təhlilimiz və qənaətimiz bunu göstərir ki, xalqımız artıq böyük dəyişiklikləri gerçəkdən də istəyir. Bizdə belə qənaət var. Amma yenə də söz sizindir. Bu gün də söz sizindir. Siz mövqeyinizi bildirin burada. Amma təkcə bu virtualdan yox. 19-unda qərarımız nə olur olsun, istər razılaşdırılmış bir meydan olsun, istər razılaşdırılmamış şəhərin mərkəzində aksiyalar olsun, o zaman hamımız görəcəyik bir-birimizin mövqeyini. Və hesab edirəm ki, Azərbaycan xalqı yaxşı-yaxşı düşünüb bu məqamı düzgün qiymətləndirməlidir. Əgər biz doğrudan da Qarabağ belə əlimizdən alınır, səsimizi çıxarda bilmiriksə, seçki növbəti dəfə saxtalaşdırmağa hazırlanılır, biz onu durdura bilmiriksə, biz övladlarımıza uşaq pulu belə ala bilmiriksə, biz xəstələrimizi müalicə belə elətdirə bilmiriksə, övladlarımıza normal təhsil belə verə bilmiriksə, övladlarımızın sabahından əmin deyiliksə, ali təhsili başa vurmuş övladlarımız, oxuya bilməmiş orta təhsilli övladlarımız, işsizlər ordusunu dolduracaqlarsa, artıracaqlarsa, yenidən yüz minlərlə Azərbaycanlı bu ölkəni, bu vətəni tərk eləməyi son çarə biləcəksə, o zaman bizim durmağa, dözməyə, səbr eləməyə, barışmağa haqqımız yoxdur. Əlbəy, deməli, açıq bir kənardan da baxanda, müşahidə eləyəndə belə qənaət yaranır ki, maraqlı bir proses başlayıb. 8 oktyabrda, deməli, aksiya iştirakçılarının xeylisi, mən hər halda belə baxdım o video materiallara, cəbhəçilərdir, amma siz də deyirsiniz ki, xeyli sayda da heç bir partiyanın üzü olmayan insanlar da iştirak eləyirdi. İnsanların mənim qənaətlərimə görə mübarizə əzmi də yüksək idi, yəni effekt kifayət qədər parlaq, qabarıq şəkildə görünürdü və görünürdü ki, insanlar artıq qorxmurlar. Ancaq o da var ki, proses hələ ilkin mərhələdədir. Sizcə müxalifətin və cəmiyyətin vəzifələri nədən ibarətdir ki, bu başlanmış proses həqiqətən də kütləviləşsin və ümumxalq hərəkatına çevrilsin? Çox sağ olun, Qənimət bəy, bu çox aktual sualdır. Həqiqətən də deməli, bir tərəfdən biz minlərlə, amma mən əminəm ki, biz minləri görmüşük, əslində 10 minlərlə insan dəyişikliyi özü üçün artıq olmazsa olmaz hesab edir. O dəyişikliyi üçün fədakarlığa hazırdır. Amma biz axı 10 milyonlu bir ölkəyik. Laf olsun Azərbaycanda yaşayanlarımız 7 milyon, olsun 6 milyon. Bunun içində niyə görə 10 minlər ancaq mübarizə aparmalıdır? Axı bu ölkədə 100 minlərlə, milyonlarla insan dəyişikliyi istəyir. Biz bütün keçirilən bu internet sorğularında görürük ki, əhalinin 90%-dən artığı narazıdır bu hökumətdən. Ümumiyyətlə, necə razı qalmaq olar axı bu hökumətdən? Necə? Kim bunu çıxıb? Ancaq deməli, həmin o 8 oktyabr piketindəki kimi adamlar, o tipli adamlar, ya hökumətin hesabına oğurlayanlar, ya o oğurlayanların əsabələri, ya hansısa kompromatı olub hökumət tərəfindən ələ alınanlar, ya hansısa gündəlik o bir təhər aldığı muzla görə asıllığı olan adamlar, başqa kim müdafiə edəcək bu hökuməti? Yüz minlər və milyonlar narazıdır. Amma bəs niyə o yüz minlər və milyonlar hələ də aktiv mübarizədə deyillər? Aktiv mübarizədə olması üçün onların nə lazımdır? Çox düzgün bir məsələdir, Qənimət bəy. Və mən fürsətdən istifadə edib bizim tamaşaçılarımıza xitab eləmək istəyirəm. Onun üçün biz bu sualın cavabını vermək üçün qonşularımıza baxmalıyıq. Baxın, bizi aldadırlar ki, biz çox orijinalıq. Bizim demokratiyada, suveren demokratiyada Rusiyadan şey öyrəniblər. Bizim hər şey özünə məxsusdur. Bu demokratiyanın, bu idarə etmənin, ümumiyyətlə, siyasi proseslərin ümumbəşəri qanuna uyğunluqları var. Aşağı-yuxarı bütün ölkələrdə bu proses oxşar gedir. Baxın, Rusiyada başlanmış bu prosesin bir nümunəsini çəkmək istəyirəm mən sizə.
27 iyulda Moskvada bu meriya seçkiləri ərəfəsində ciddi mitinglər gedirdi. Həmin o mitinglərin birində 27 iyul mitingində Ali İqtisadiyyat Məktəbi, Moskvanın çox yaxşı nüfuzlu məktəblərindən biridir. Onun bir tələbəsini tutmuşdular Yegor adında. Bu Yegoru müdafiə eləməkdən ötürü mən o siyahıya baxdım, nömrə qoymamışlar, saya da bilmədim. 300-500 nəfərlik həmin Ali İqtisadiyyat Məktəbi imza toplamışdı. O imza toplayanlar bilirsiniz kimlər idi? O məktəbdə oxuyanlar, o məktəbdə oxumuşlar, o məktəbin professorları, dosentləri, müəllimləri, həmkarlar təşkilatı işçiləri hamılıqla, açıq məktubla, imzaları ilə müraciət eləmişdilər ki, bizim tələbəmiz öz haqqını istəyib. Deməmişdiləri, bağışlayın, o səhv eləyib, daha bir də eləməz. Müraciətə yazmışdılar ki, Yegor öz haqqını istəyib. Yegor konstitusiyadan kənar heç nə eləməyib. Siz onu şərrləmisiniz. Biz onun azad olunmağını tələb edirik. Və nə oldu? Dərhal deməli, növbəti məhkəmədə onu əvvəlcə ev tutsağına göndərdilər və sonra da deməli, azad olundu. Nə demək istəyirəm? Azərbaycanda hansısa ali məktəbin kollektivi hələlik buna bənzər bir şey eləyə bilirmi? Hansısa həbsinlə bağlı demirəm. Universitetlərin çox tanınmış müəllimlərini, professorlarını işdən çıxardırlar. Kollektivlər susurlar. Tələbələrdən kimlərsə çıxarılır, təhsildən uzaqlaşdırılır. Kollektiv susur buna. Deməli, bax, bir istiqamətin biri bu olmalıdır. Böyük, ali, təhsil, müəssisələri hərəkətə keçməlidir. Daha bir misal verim. O günləri baxıram, deməli, Türkiyədə demək, ən məşhur universitetlərdən biridir İstanbul Universitetinin Cərrahpaşa Tibb Fakültəsi. Bunların, deməli, Türkiyənin ən qabancıl tibb müəssisələrindən biridir. Tələbələr və müəllimlər birlikdə aksiya keçirdirlər. Etiraz aksiyası keçirdirlər. Təsəvvür edirsiniz, Bakı Dövlət Universitetinin, məsələn, Hüquq Fakültəsinin tələbə və müəllimləri, Azərbaycan Dövlət Tibb Universitetinin tələbə və müəllimləri birlikdə etiraz aksiyası keçirsinlər. Niyə görə biz başqalarından fərqlənməliyik və negativ mənada? Ali məktəblər prosesə qoşulmalıdır, ziyalılar bu prosesə qoşulmalıdır. Müxalifət partiyası olduğunu iddia edənlər bu prosesə qoşulmalıdır. Vətəndaş cəmiyyəti olduğunu iddia edənlər prosesə qoşulmalıdır. Demokratik dəyişikliyi arzulayanlar bu prosesə qoşulmalıdır. Normal vətəndaş olduğuna inananlar, bu ölkənin daha yaxşı yaşamasına haqq elədiyini düşünənlər, özünü ziyalı hesab eləyənlər, özünü mütərəqqi insan hesab eləyənlər, onların hamısı bu prosesə qoşulmalıdır. Sərbəst toplaşma azadlığı, seçki azadlığı, sosial islahatlar, iqtisadi islahatlar, siyasi islahatlar, məhkəmə islahatları konkret olaraq heç bir zümrə üçün deyil, bütün millət üçündür. Biz o islahatları özümüz üçün tələb etmirik. Xalq cəbhəsinin Milli Şuranın üzvləri üçün tələb etmirik. Ancaq o mitinglərə gələnlər üçün tələb etmirik. Baxın, biz mübarizə aparacağıq, meydanları alacağıq, alacağıq mütləq. Burada zaman söhbəti ola bilər, uzaq başı biraz da əngilə bilərlər, amma alacaq, əminliklə deyirəm, baxarsınız, yadınıza saxlayın bu çıxışımı. Biz o meydanları alacaq, ondan sonra xeyli sayda ictimai siyasi qurumlar, siyasi partiyalar gedib orada miting keçirdəcəklər. Necə ki, əvvəl həmin qaydada biz məhsul stadionunu almışdıq, necə ki, həmin qaydada biz qələbə meydanını almışdıq, necə ki, həmin qaydada başqa meydanları almışdıq, hamı gəlib istifadə edirdi. İndi biz, əgər millət üçün böyük bir islahatın önünü açırıqsa, heç kim düşünməməlidir ki, bu Milli Şuranın işidir, cəhbənin işidir, müxalifətçilərin işidir, hətta bütün müxalifətçilərin bir yerdə də işi deyil bu, millətin işidir. Əziz həmvətənlər, bütün zümrələr bu işə qoşulmalıdır. Siyasətdən kənar bir adamsan, sadəcə taksi sürücüsüsən, amma sabahları lazım olar ki, sənə etiraz eləyəsən. Bugün biz sənə həmin o sabah lazım olacaq etiraz etmək hüquq uğrunda mübarizə aparırıq. Bugün bizə kömək eləməsən, sabah özünün konkret, profesional bir dərdin olanda toplaşa bilməyəcəksən. Siyasətdən kənar bir adamsan, amma vətənpərvərsən, Qarabağın itirilməsi ilə dözə bilmirsən. Sabah Qarabağın üzərindəki buludlar biraz da tündləşəcək. Azərbaycan hakimiyyəti biraz da təcrid olunacaq. Növbəti güzəştlərə getmək istəyəcək. Sən qalxıb da Qarabağı müdafiə eləmək istəyəcəksən, amma sənin toplaşmağa meydanın olmayacaq. Çıxa bilməyəsən o meydanlara. Bugün bizimlə birlikdə o meydanları azad eləməsən. Sən Qarabağ qazisisən. O günləri olduğu kimi
Sabah yox, birisi gün təzədən o sokağın qoçuları gələcək, sənin təzə tikməyə başladığın evin fundamentinə qədər sökəcəklər. Sən etiraz eləmək istəyəcəksən. Qarabağ qaziləri ilə birlikdə etiraz eləmək istəyəcəksən. Amma etiraz eləməyə meydanın olmayacaq. O imkanın olmayacaq. O imkanı biz birlikdə almalıyıq. Sən sadəcə övladlarına yaxşı valideyn olmaq istəyirsən. Başqa bu ölkədə heç nə səni maraqlandırmır. Övladlarına uşaq pulu üçün meydanlara çıxmaq istəyəcəksən. Ona etiraz eləmək istəyəcəksən. Amma sən o meydanlara çıxa bilməyəcəksən, o haqqı sənə hökumət tanımayacaq. Bugün bizimlə birlikdə o meydanları azad eləməsən. Ona görə də əziz həmvətənlər, bunun hər kəs fərqində olmalıdır. Bu iş bir mənalı olaraq siyasi qüvvələrin siyasi bir işi deyil. Bu ümummilli bir işdir. Biz hamımız bu sualın cavabını özümüz üçün və bir-birimiz üçün verməliyik. Biz gerçəkdən də bu ölkədə dəyişiklik istəyirikmi? Biz bu ölkədə dəyişiklik üçün özümüz də hansısa qurbanları verib, hansısa fədakarlığı eləməyə hazırıqmı? Yoxsa biz istəyirik ki, kimlərsə bunu eləsin, yalnız onlar fədakarlığı eləsin, yalnız onlar qurban olsun, biz kənardan durub baxaq. Əgər kənardan durub baxmaqdırsa hələ də qərar, deməli uzanacaq bu proses. Bu prosesin sürətlənməsinin bir yolu var. Bir-birimizə iyiləşmədən, başqasını irəli ötürmədən, hamılıqla çiynimizi bu iş üçün altına verməliyik. Hamılıqla deməliyik ki, başlayın bu mübarizəni, biz də varıq. Bizi tanımağınız vacib deyil. Biz bu ölkənin adsız qəhrəmanlarıyıq. Xalq cəbhəsi, Milli Şura bizi tanımaya bilər. Amma biz meydanlarda sizinlə çiyin-çiyinə olacağıq. Biz o şuarları sizdən də artıq təkrarlayacağıq və səsləndirəcəyik. Bunu əgər siz ürəklə desəz, bu prosesə 10 minlərlə insan qoşulsa, o zaman bizi durdura bilməyəcəklər. Biz ölkəmizə azadlıq gətirəcəyik, qanunun aliliyini gətirəcəyik, bütün əzilən insanlarımızı azad eləyəcəyik. Hətta rejimin əslində zəril etdiyi, aslı etdiyi, azadlığını əlindən aldığı məmurlarını da azad eləyəcəyik.